Mingəçevirdə yol nəqliyyat hadisəsi zamanı 2 piyada həlak olub. Həlak olan piyadalar Mingəçevir şəhər mərkəzi kitabxanasının filial müdirləri olub. Bunlar 1963-cü il təvəllüdlü Şamaxı Məmmədova və 1966-cı il təvəllüdlü Xədicə Sultanovadır. Ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilən piyadaların həyatını xilas etmək mümkün olmayıb. Quba rayonu ərazisində az yaşlıya antibiotik vurulması nəticəsində ölüb. Hadisə rayonun Barlı qəsəbəsi ərazisində baş verib. Ailə üzvlərinin sözlərinə görə 2014-cü il təvəllüdlü Məmmədov Həsən Nahid oğluna ev şəraitində antibiotik eynə vurulub. Az yaşlının səhhətinin pisləşdiyindən ailəsi onu Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırıblar. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb.